Kəlbəcər Laçın zonasında su elektrik stansiyaları üçün təbii şərait çox əlverişlidir və vaxtilə burada bir çox stansiyalar olub. Mənfur düşmən də bu stansiyalardan işğal dövründə istifadə edib. Ancaq Ermənistan kapitulyasiyasından sonra 20 gün ərzində dekabrın 1-inə qədər demək olar ki, bütün bu su elektrik stansiyalarını darmadağın edib, avadanlığı buradan çıxardıb, stansiyaların binalarını da dağıdıb. O cümlədən Güləbird su elektrik stansiyası düşmən tərəfindən dağıdılmışdır. Əks təqdirdə bu stansiya dekabrın 1-indən bizə xidmət göstərəcəkdir. Ancaq qısa müddət ərzində verilən tapşırıqlarım yerinə yetirildi. Və bugün 8 megavat gücündə Güləbird su elektrik stansiyasının açılışını biz qeyd edirik. Bu azad edilmiş torpaqlarda istismara verilən birinci elektrik stansiyasıdır və bunun çox böyük əhəmiyyəti var. Böyük rəmzi mənası var. Biz qayıdırıq bu torpaqlara. Və Kəlbəcər və Laçın rayonlarında ermənilər tərəfindən uzun illər ərzində qanunsuz istismar edilmiş və onlar tərəfindən dağıdılmış bütün stansiyaları, su elektrik stansiyalarını bərpa edəcək. Təkcə Laçın rayonu ərazisində 5 su elektrik stansiyasını düşmən dağıdıb, onların hamısı bərpa ediləcək. Kəlbəcər rayonun ərazisində isə 12 su elektrik stansiyası yenidən qurulacaq. Və beləliklə Kəlbəcər və Laçın rayonlarında yalnız dağıdılmış və bərpa ediləcək stansiyaların generasiya gücü 120 megavat olacaqdır. Bu çox böyük generasiya gücüdür. Bu generasiya gücü ilə biz bu əraziləri bərpa edəcəyik, dayanıqlı enerji ilə təmin edəcəyik.